Tamam. Böyle başlıyor. Bir daha selam. İlk önce teşekkür ederim ki yani böyle bir imkan yarattım. Siz yani Ege'den de çok köme olur insana. Çünkü yani öz experience'imden diyeyim yani bizim vaktimizde aslında bu kadar birbirine destek olmak yoktu. Çünkü teze teze başlamıştık harca gitmeyi. Yani biz böyle diye ikinci veya üçüncü nesiliydik ki can atırdık daha çok harca gitmeye. Bizden kabahçılar da eline gelen yardım edildiler. Sadece olarak az oldukları için veya böyle diyeyim yani onların malumatı az olduğu için mi? Ona göre mi? Vakti azlığı için mi? Yani o kadar da böyle dolgun informasyon yok idi. Hal-hazırda ise yani fikir veririm ki yani bizden bizim vaktimizden daha çok böyle diyeyim informasyon bolluğu var. Yolların daha çok olduğu da imkanların daha çok olduğu da. Ona göre de gerçekten sevinirim ki yani bizim talebeler, uşaqlar birbirine destek olur. Necə başladı her şey danışım. Demek ki hamı kimi o dördüncü kursa gelip çatanda artık belə deyim, bir növ rushing oldu ki bəs hamı kaçır, getməlidir, hamı bir şey eləməlidir, nəsə etmək lazımdır, artık getmək lazımdır, fikirləşmək lazımdır. Üçüncü kursdan fikirləşirdik, yadımda da tələbə yoldaşlarımla, dostlarımla. Ama dördüncü kursda artık hem diplom işi üzerimize düştü, hem de ki bu magistratura aktarışları. Dördüncü kursun evvelden artık başladık. Yadımda da sentyabrdan artık başlamıştık. Biz senetlerimizi yollamağa, yönlendirmeye. Mən necə geldi düştü Rusya'ya? Aslında Rusya'dan qabaq Estonya'yı da kabul almıştım. Eyni şartlarla. Ve İtalya'yı da kabul almıştım. İtalya'nın, səhv etmemse, Tor Vergata Üniversitesi'ydi. Estonya'nın Tartu Üniversitesi. Ve axırda, dən axırıncı Beynəlxalq Olimpiada diye bir müsabiqə gördüm. Open Doors adlanırdı. Onunla tanış oldum. O da təsadüfən digər bir dostumun təşəbbüsüydü. Yəni ikimiz de yani onun təşəbbüsüyle dedi, belə deyim. İkimiz de ora sənədlərimizi göndərdik. Oradan yani səhv etmirəmsə 500-600 nəfərə yaxın tələbə var idi. Hansılar ki sırf bir ixtisas üzrə, yəni iqtisadiyyat üzrə sənədlərini yollamışlar. Ve oradan ilk 20'likte oldum. Yani hansılar bu galipler arasında oldum. Ve mənə Rusya'da istediğim, kabul olduğum üniversitete pulsuz təhsil diye bir mükafat verdiler. Ve ondan sonra da axtarışlara başladım ki, Rusya'nın bizim ixtisas üzrə, yani iqtisadiyyat ve management üzrə en yüksek reytingli üniversitelerini axtardım. Ve aralarında High School of Economics'i, Rusların dilinde de ise Vyshka'nı gördüm. Onlar orada Vyshe Shkola Ekonomiki deyirler tercümesi. Yani talebeler arasında Vyshka. Vyshka'ya gönderdim sənədlerimi ve orada kabul necəydi? Yine kimi adımdadır. Onlar, deməli, mən kabulumu aldım galip geldiğim olimpiada vasitəsilə. Onlar mənim sənədlərimi göndərdilər. Ondan sonra mən öyrəndim ki, o hər universitetin öz qəbul proseduru var Rusiyada. Yəni bizim sırf mən oxuduğum universitet portfolio ilə qəbul edirdi tələbələri. Yəni tələbələr hətta indinin özündə belə siz sənədlərinizi yığıb bir portfolioya bütün aldığınız beynəlxalq sertifikatlar, iştirak etdiyiniz bütün beynəlxalq konferanslar, hər bir dil kursu və yaxud sertifikatlarınızı yığıb və təbii ki GPA-yı yığıb ora göndərə bilərsiniz və sizin portfolioya əsasən onlar sizi bəyənib qəbul edirlər. Eyni qaydada mənim də təbii ki bu olimpiada qalib olmağım sertifikatı haqqında da yəni onlar göndərirlər hamısını və bütün sənədlərimi istədilər məndən, hansılar ki təmin etdim onları və yönləndirdilər Vyshka-ya mənim istəyimlə, çünki yəni o universiteti birinci yazmışdım. Elə ki yazdığım universitetə qəbul aldım orada. Sadəcə olaraq mən maraqlı oldu. İxtisas seçimim. Mən burada olarkən seçməydim ixtisasımı. Biraz yubanma oldu deyə artıq Rusiyaya gedəndə, universitetin özünə gələndə mənə ixtisas seçimin qarşısında qoydular və yəni yadımda da indi yenə kimi də böyle heç kimi tanımadım, heç nə bilmirdim. Düşmüşdüm Moskvaya, ilk günüm idi. Getdim paltarlarımı və hər bir bagajımı yığdım. Mənə təyin olan abşeriyyəyə ora qoydum, universiteti axtardım. Yəni, rus dilini də bilirdim, sadəcə olaraq bilmirdim hansı
üniversitemizin ama yani korpusları kifayet kadar olduğuna göre Serfinemse Alazı'da 6 korpusu var, 7. dedikleri. Bilmedim hara gedim. Zengeliydim ya olimpiyadanın işçilerine, onlar beni gönderirdiler Rus, yani üniversitenin işçilerine. Üniversitenin işçileri beni gönderdi başka korpusa ve ilk günde 2 tane korpusa gittim serfem. Artık üçüncüde çok yorulmuştum. Geldim, bir hanım var idi orada. Dedim ki, ben beni yönlendirin, yoksa ben çıkıp kaydacağım da. Bak ya, artık bezmişim. Üçüncü korpusu geldim ve hala da bilmiyorum hara gitmeye lazım. Sağ olsun yönlendirdi, senetlerime baktı, yönlendirdi kabul komisyasına. Oraya gittim, senetlerimi verdim, diploma akreditasyon ettirdim. Diplomu da götürdüler ve izah ettiler ki, ben siz iktisat seçmemişsiniz, size iktisat seçim lazım. Ve sersi gün beni yolladılar bizim kabul komisyonun head ofisinin yanına. Oraya gönderdiler, yani beyin adı Kisilov idi, sərf etmemse, familiyası. Onun yanına gönderdiler, sağ olsun o da izah etti her bir proseduru, yani hansı ixtisasları. Ve gözüme, belə deyim, mən hoş gələn ixtisası seçtim. O da necə seçtim? Orada ixtisas seçimi necə idi? Mənə qoydular bütün ixtisasları qabağıma və dedilər ki, bu proqramı budur, yəni syllabusu. Və hamısını oxudum, mən xoşuma gələn Governance of Science, Technology, Innovation və o hansı ki sırf innovasiya texnologiyaları idarə edilməsi üzrə bir ixtisas idi, daha çox management yönümdür. Yəni onu bəyəndim, onun verdiyi dərsləri bəyəndim və seçdim. Orada da təzdən məni yönləndirdilər bizim manager, study office-ə, managerimizin yanına. Managerimə söhbət elədim və yəni onlar da əslində məni seçməliymişlər. Sadəcə olaraq mən gec gəldiyim üçün artıq tez bazar, belə deyim, dekanımızla danışdım. Orada yəni head of commission var, dekan söhbəti yoxdur bizim universitetdə. Ondan biraz belə maraqlı söhbətimiz oldu, o da Alman idi. Söhbət elədi və artıq başladım orada dərslərə. Qəbul prosesindən danışım. Qəbul prosesi necə gedirdi? Deməli, ilk öncə sənət 3 etapdan ibarət idi. İlk öncə sənətlərimizi göndərirdik, ilkin sənətləri. İlkin sənətləri keçəndən sonra, yəni bu birinci etapdı. Birinci etapdan keçdikdən sonra artıq imtihan etapı başlayırdı. İmtihanımız ibarət idi, səhv etməmsə 30 sual idi və 30 suala bizə 3 saat vaxt verirdilər. Təbii ki, imtihan onlayn idi. Yəni orada xüsusi öz proqramları var, platformalar, hansından ki qoşulursan və onlar sizə nəzarət edirlər. Kamera, diktofon, daha doğrusu kamera, mikrofon, yəni bu notbookun kamerası, mikrofonun vasitəsilə sizə nəzarət edirlər. Yəni siz orada oturuz, kameranın qarşısında tərpənmək olmaz, danışmaq olmaz. Yəni müzakirə apara bilərsiniz özünüz ilə. Sadəcə olaraq çox belə ciddi bir imtihan idi, belə deyim. Və suallar dəhşət çətin idi, yenə kimi yadındadır. Və eşitdiyim, yəni növbəti uşaqlardan eşitdiyim qədər ilə, yəni bizim belə deyim, mənim tanış dostlarım da vardı, hansı ki onlar da o vasitə ilə qəbul olmuşdular, həmin Open Door vasitəsi ilə. Eşdiyim qədərli get-gedə imtihanları daha çətin olur. Yəni orada bizim ixtisas iqtisadiyyat və management gedirdi, ikisi bir yerdə idi. Növbəti ilə artıq onları ayırdılar, iqtisadiyyat ayrı, management ayrı getdi. Yəni onları ayırdılar və təbii ki, suallar daha spesifik oldu, daha çətin oldu. Və ikinci turdan keçəndən sonra da üçüncü tur var idi. Artıq üçüncü turda da sizin ballarınıza və portfolyonuza baxırdılar. Yəni sizin, belə deyim, qiymətlərinizə baxırdılar, üstünlüklərinizə baxırdılar, hansı sertifikatlarınız var, hansıları yoxdur və təbii ki, imtihan balının nəticələrinə uyğun olar. Və orada da keçən tələbələrdən növbəti mərhələ üçün sənədləri tələb edirdilər, diplom və s. Onları göndərdim, qəbul aldım. Ondan sonra da, yəni bu Open Doors-un qalibi olandan sonra prosedur başlayırdı, seçdiyin universitetə qəbul almaq. Hansı ki də, yəni mənim universitetim barədə danışdım, yəni onlar da portfoliyaya əsasən baxırdılar və qəbul aldım, getdim, başladım oxumağa. Belə. Bəs siz bayaq dediniz ki, mən Estoniyaya və İtaliyaya qəbul olmuşdum eyni şərtlərlə. Nə görə məhz Rusiyanı seçdiniz? Niyə digər Estoniya və İtaliya yox, Rusiya? Əslində bu, belə deyim, həyatımın ən
növbəti həyatımın, kariyeramın ən kritik verdiyim qərarı oldu. Və bu qərara bir neçə həftəyə, hətta deyim bir ay ərzində gəlib çıxdım. Çünki bir tərəfdən Avropa var idi, hansında ki iş imkanları və travel opportunity daha çox idi. Yəni, bir tərəfdən də təhsil var idi. Hansı ki, Moskvadakı universitetin statusu deyim, reytingi deyim, digər universitetlərdən qat-qat çox idi. Qat-qat yüksək idi, belə deyim. Və hətta yadımdadır, professorlarımla gedib danışanda hamısı bir mənalı olaraq Rusiyanı məsləhət gördü. Çünki, yəni, hətta bir professorumun sözü yadımdadır, yəni, Vışqa ilə Estoniyanın və yaxud İtaliyanın Tartu və ya Tor Vergata Universiteti müqayisə olunmazdı sadəcə olaraq. Bu sözlər də mənə təsir çox etdi və digər tərəfdən də dostlarım var idi, hansılar ki, yəni hazırda da Avropadadılar. Yəni, deyirlər ki, bəs təsir sonra da olar, gəl gedək, gəzək falan filan. Əslində, təhsilim barədə verdiyim qərara yəni, heç peşman deyirəm, hətta yəni, çox sevinirəm ki, Rusiyanı seçdim. Amma çıxıb sırf gedib və gəzməyi üstün tutan tələbələrə məsləhətim odur ki, Avropanı seçsinlər. Çünki Rusiyadan Avropa getmək üçün yenidən viza lazımdır. Və hətta yadımdadır, Rusiyadakı tələbə dostlarımla trip planlaşdırmışdıq Avropaya. Və orada mənə viza vermədilər. Viza sadəcə olaraq gecikdim və biletim batdı. Yəni, gedə də bilmədim. Yəni, belə bu hallarla üzləşə bilərsiniz. Amma təhsil istəyirsinizsə, keyfiyyətli təhsil. Yəni, mən hətta indi belə inanıram ki, yəni, seçdiyim universitetin təhsilinə Avropadakı bir çox universitet çata bilməz. Yəni, iki Tor Vergata və Tartu Universiteti qarşı olmaqla. Çünki bizim təhsil, yəni, ən azından mən öz gördüyümü deyim, təhsilimiz çox çətin idi, tələblər çox çətin idi. Və professorlarımız, belə deyim, yəni Avropa və Amerika təhsilindən fərqlənməyən bir təhsil aldım mən. Çünki bizim lektorlar və qonaq professorlar həddindən artıq çox idi. Yəni, bizim dərslərə Almaniyadan, Avstriyadan, Amerikanın özündən, Braziliyadan, dünyanın hər bir ölkəsindən professorlar gəlib və dünyanın ən tanınmış universitetlərindən professorlar gəlib dərs deyirlər bizə və bu çox, belə deyim, böyük experience, çox çox yəni lazımlı gələcəkdə lazım olan. Yəni ən azından belə bilikli və savadlı professorlardan dərs almaq, yəni hər bir universitetdə adama qismət olmur. Və belə deyim, sırf təhsil üzərindən çox bəyənirəm və mənə çox şey öyrətdi magistratura təhsilim. Düzdür, çox çətin oldu. İlk öncə, yəni, sırf bakalavrın, belə deyim, yumşaq şərtlərindən çıxıb daha çox sərt şərtlərə düşürsən və insan orada çox şey öyrənir sırf deadline cəhətdən və time management cəhətindən. Yəni, hər tərəfdən hər bir professor öz, belə deyim, tələbləri var və hamısına cavab verməlisən. Və artıq vaxtım yoxdur və yaxud çatdırmadım söhbəti keçmə. Məcbursan çatdırmaq. Bunu etməyə, yəni belə deyim, heç kim sənə köməkli göstərməyəcək. Sən orada artıq məcbursan oturasan, vaxtını ayırasan və az vaxtını yox. Və oxumağa başlayasan. Oxuyasan, öz üzərində çalışasan. Çünki mən ora getdikdə, mənim, belə deyim, qrup yoldaşlarım var idi ki, hansılar ki, Braziliyadan gəlmişdilər, Fransadan, Almaniyadan və təbii ki, onlar təhsilindən, bizim təhsilimiz fərqləndiyinə görə mən fərqi çox yerdə hiss edirdim. Özümdəki və qrup yoldaşlarımdakı fərqi və təbii ki də oxuduğum mühitə düşməkdən də asılıdır və mühit məni məcbur etdi ki, öz üzərində daha çox çalışın. Bu da böyük bir tövsiyə, bu da böyük bir, belə deyim, köməkli oldu mənə. Və sırf belə boş vaxtı keçirmək cəhətdən kim ki deyir, bəs magistraturada boş vaxtını da sərf etmək istəyirəm
özümə də vaxt ayırmaq istəyirəm. Kifayət qədər vaxt qalır əslində. Yəni magistraturada proqramdan asılı olaraq birinci kurs, birinci semestr belə deyim, çətin olur. Növbəti semestrlər daha asan olur. Nəyə görə? Çünki yük, dərs yükü azalır. Və artıq dördüncü kursda diploma hazırlaşdığımız, daha doğrusu ikinci kursda diploma hazırlaşdığımız vaxtda kifayət qədər vaxtım var idi. Çünki yəni özümüzə də vaxt qalır, gəzməyə də vaxt qalır, əyləncəyə də vaxt qalır, dosta, tanışlara da vaxt qalır. Ona görə də yəni sırf təhsil cəhətdən məsləhət görərdim Rusiyanın universitetlərini seçməyə. MGU olsun, Rusiya Şkola Ekonomiki olsun və yaxud Lomonosov adına universitet olsun. Yəni, fərqi yoxdur. Sırf əgər siz təhsilizə daha çox önəm verirsinizsə, Moskvanı məsləhət görürüm. Yəni Rusiyanı ümumiyyətlə məsləhət görürüm. Çünki təhsili hər halda Avropada necədir? Uşaqların, dostlarımın dediklərinin əsaslanaraq deyirəm ki, rahatça deyə bilərəm ki. Yəni, sizə heç kim tələb etmir. Oxuya da bilərsiz, oxumaya da bilərsiz. Əsas odur, imtihanlarınıza vaxtı-vaxtında gələsiz, imtihanları verəsiz. Yəni, uşaqların çoxu deyilir, travel edirlər, gəzirlər. Axırda da gəlirlər, bir həftə, iki həftə, birə dərslərini hazırlaşırlar. Kifayət qədər əziyyət çəkirlər və hətta qrup yoldaşlarım da dediklərinə əsasən, yəni kitabxanalarda yatırlar sözün əsr mənasında. Başlayırlar hazırlaşmağa və imtihanları verirlər. Çox şükür də yəni verirlər. Lakin orada siz özünüz də hiss edin, mən özüm də hiss edirdim. Yəni siz geçsəz də inşallah hiss edəcəksiniz ki, orada belə boş buraxıb sonradan artıq hazırlaşmaq biraz yox, çox çətinlik yaradır. Yəni, sırf oxumalısan, professorlara qulaq asmalısan, professorlar da yəni, sizə artıq böyük kimi baxır, belə deyim, tələbə kimi yox, öz level, öz səviyyəsində biraz belə, necə deyim, biraz elə çıxmır sözü, yəni fikrinizi çatdırın. Yəni, artıq elə baxırlar ki sizə, yəni sizdən öz kollegaları kimi davranırlar. Və siz professorla gedib sənlə danışa bilərsiniz. Yəni, məcbur deyək ki, ay professor, böyük adam falan filan. Sadəcə olaraq yaxınlaşıb istədiyiniz vaxtı mütaliyə edə bilərsiniz. İstədiyiniz, hətta qrup yoldaşlarım var idi, hansılar ki, yaxınlaşıb öz proyektlərini professorla göstərirdilər. Elə bizim qrupamız da var idi, biz proyektimizi göstərdik. Professorlar çox bəyənirdi və tövsiyə də verirdilər ki, bəs burada belə etsəniz işləyəcək, burada belə etsəniz işləməyəcək və yaxud və s. Yəni, orada yəni, sizə yəni, universitetin özündə qəbul olmaq asan deyil. Artıq qəbul almış tələbələrə də belə deyim, daha dolğun baxırlar. Yəni, sən nəsə bilirsən ki, sənin qabında nəsə var ki, sən gəlib burada oturub, mənlə danışırsan. Belə baxırlar. Və sizdən gözləri çox olur. Nə isə çatdırmayanda və yaxud etməyəndə onlar soruşurlar səbəb nədir, yəni maraqlanırlar. Professor düzdür, hamısı belə deyil, çoxsu belədir. Maraqlanırlar ki, nəyə görə, yəni niyə çatdırmadı? Bəs kifayət qədər vaxtım var idi. Düz dedələr də var ki, bəs məni maraqlandırmır, çatdırmalısan, amma çoxsu köməkli göstərməyə çalışırdı ki, bəs niyə, nəyə görə və dostlardan da çox şey asılıdır, belə deyim, tələbə yoldaşlarınızdan da asılıdır. Tələbə yoldaşlarımız nə qədər çox çalışan olursa da, bu sizə də təsir edir. Və yəni, məsləhətim odur ki, sırf keyfiyyəti təsir istəyirsinizsə də, ora gedin. Amma yox, daha çox boş vaxtınızı gəzməklə, daha çox yer görməklə keçirmək istəyirsinizsə də və təhsil sizə birinci yox, ikinci dərəcəli kimi gəlirsə də. Yəni, demirəm ki, orada təhsil daha zəifdir və yaxud, yəni, prioritet söhbəti var. Prioritetiniz daha çox gəzməkdirsə də Avropanı daha çox məsləhət görürəm. Çünki Rusiyada o imkan olmaya da bilər. Yəni, vaxtınız sadəcə olaraq olmayacaq və viza məsələsi olacaq. Yox, əgər təhsil sizə birinci pillədədirsə, birinci prioritetdirsə də, gəzmək ikinci prioritetdirsə də, o zaman, yəni, məsləhət görürəm ki, hətta Avropada da var elə universitetlər, daha çox, yəni, güclü universitetlərdir, sadəcə olaraq ora qəbul olmaq daha çətin, təbii ki. Yəni, yadımdadır, biz İsveçə də vermişdik sənədlərimizi. Qəbul aldıq, sadəcə olaraq pulsuz qəbul almaq çətin idi. İsveçə də vermişdik, Norveqiyə də vermişdik,
Hatta Norveçya'dan bir üniversitede de kabul, Norveçya değildi, İsveçre'ydi. Yani dəqiq deyə bilməyəcəm. Hər hansı üniversitede, hansısa üniversitede kabul almıştım ve təhsil çok pahalıydı ve sadece olarak scholarship tapa bilmemiştim. Ama yani sırf belə deyim, Moskvanı seçmek isteyen tələbələrə məsləhət görürəm ki, dərslərə hazır olsunlar. Yani sırf mənim universitetimdən gedir söhbət, mən oldum. Yani hamı da bilir ve hatta tələbələrin, onların komünitisi var orada, çok grupları var ve kifayət kadar aktivdirlər Rusiyalı tələbələr. Yani onların özleri de deyirlər ki, Vışkada okumak çok çətindir. Ve orada birinci veya ikinci veya hatta üçüncü kurstan kesilip eve qayıtmaq normal bir şeydir. Yani hamı bacarmır. Ama yine de sırf özüne güvenen ve təhsili üstün tutan tələbələrimizə məsləhət görərdim Rusiyanı. Gəzmək üçün isə istəyirsə də travel daha çox Avropanı üstün tutardınız. Yəni birinci Avropanı fikirləşin. Yəni məsləhətim budur. Evet. Və yadımdadır, özüm tərifləmək olmasın, məndən sonra bizim uşaqlar da gəldi. Çox maraqlananlar var idi. Yəni gəldilər və çok çalışıp yardım edem, izah edem ve menajerimden daha çok ünsiyyatlı olurdum. Yani benim grup yoldaşım da geldi orada okudu. Özü de bakırsa salam derim buradan. Yani ona da çok çalışırdım, kömek edim, adası olsun, derslere vesaire. Yani orada oldukça bacardığım kadar bizim talebelere destek olun. Biraz belə deyim, Avropada daha çoxdur tələbələr, bizim tələbələrimiz, xüsusilə İtaliyada. Yəni ora gedəndə diskomfort hiss olunmur. Amma sırf öz belə deyim, yerli tələbələrin olmayan bir yerə gedən adam biraz depressiyaya düşür. Biraz çətinlik çəkir. Çünki mən gedəndə heç kəs yox idi bizlərdən. Tək idim. Türklər də var idi. Türklər də qrupa ilə gəlmişdi. Almanlar da var idi, Almanlar da qrupa ilə gəlmişdi və s. Yəni hər tərəfdən dünyanın dört bir yerindən qrup yoldaşlarım var idi. Yəni, onlar kifayət qədər komfortlu hissedirdiler. Mən birinci yerimi gedəndə ama biraz çətini çəkdim çünki orada yəni Azərbaycanlı yox idi və belə deyim, öz dilində danışa biləcəyin adam yox idi. Bu da biraz təsir edir. Yəni buna da hazır olun. Belə hallarda ola bilər. Belə nə suallarınız varsa buyurun. Cavablandırın. Belə bir Arasında sual qaranlıq qalan yerlər verimsə, varsa. Bakalavrda, daha Buyurun, doğrusu buyurun. bakalavrda oxu yoxdur. Avropa və yaxud fərqi yoxdur. Yəni Avropa ölkəsi olsun, Asiya ölkəsi olsun, hansı universitetə qəbul aldıqda bakalavr təhsilini atıb gedib yenidən bakalavr təhsilinə başlamaq nə dərəcədə düzgündür belə qoyum sualı. Açığı bu suala maraqlı bir deyim, nümunə ilə cavab vermək istərdim. Mənim professorum var, çox sevirəm həmin şəxsi və özünə də salam deyirəm buradan. Hal-hazırda Almaniyadadır və kifayət qədər yaşı var, yəni 40-dan çoxdur belə deyim. Adam mənə dedi ki, mən həmin şəxsdən məsləhət alanda mənə dedi ki, mən 40 yaşımda her şeyimi atıp Bakıdan söhbət gedir. Her şeyimi atıp Almanya'ya gidip sıfırdan başlamağa hal-hazırda hazıram ve etdi de bunu. Ve hal-hazırda da etdiyi əməldən peşman değil bildiğim kadarıyla ve her şey de çok güzel. Ve sırf bakalavr təhsilimi atsam necə olacak diye fikirləşmeyin. Eğer hansısa bir ölkədən xoşunuz gəlirsə, əgər hansısa ölkə sizi cəlb edirsə və sırf universitet sizin universitetdən belə deyim, daha yaxşı təhsil ilə sizi təmin edirsə, qətiyyən fikirləşməyin ki, mən burada bir və yaxud iki və yaxud üç il, hətta dörd il oxumusuz. Yəni, həyat qabaqdadır belə deyim, 23-22 yaşınızda bakalavr pedəsini burada atıb gedib təzdən başlasanız böyük qorxusu olmayacaq buna. Amma getməmişdən belə deyim, fikirləşin, götür qoy edin. Orada ora getsəm mən nə qazanacağam?
ve buranı atsam mən nə itirəcəm? Əgər ora sizin qazanacaqlarınız itirdiyinizdən çoxdursa da, yəni gözünüzü qırpmadan belə gedin. Yox, əgər sizin itirdikləriniz qazanacaqlarınızdan çoxdursa da, o zaman fikirləşin, lazımdır mı bu sizə? Çünki siz bakalavr atmadan, yəni magistratura da gedib qəbul ola bilərsiniz. Əgər bakalavr qəbul olmuşsunuzsa da, yəni 100% magistraturanı da qəbul ola biləcəksiniz. Sadəcə olaraq fikirləşmək lazımdır, götür-qoy etmək lazımdır. Amma belə deyim, mənim imkanım olsaydı bakalavr atıb, ikinci və yaxud da üçüncü kursa gedib orada təzədən bakalavr oxumaq. Yəni mən bunu edərdim, hətta belə deyim, bizdən, mən magistratura gedəndə nə öyrəndim? Yəni, tələbələr var idi, hansılar ki, bir il magistraturanı oxumuşdular elə Moskvanın özündə. İkinci ildən atmışdılar təhsillərini daha yuxarı səviyyə, daha yuxarı reytingdə, daha yuxarı olan, üstün olan universitetə qəbul almışdılar və rahat da gedirlər. Buna da belə deyim, sıradan bir şey kimi baxmırdılar, normal bir şey kimi baxırlar ki, bəs burada təhsil məni qane etmir, ona görə də mən gedirəm. Və mənim digər bir professorum var idi Azərbaycanla, hansı ki getmişdi, səhv etməmsə Leicester-ə getmişdi. PhD-sini oxumağa. Və o özü də mənə dedi ki, əslində mən burada PhD oxuyuram Leicester Universitetinin özündə, Management School of Leicester-də, Leicester School of Management üzv istəyirəm. Orada PhD oxuyurdu. Və özü də mənə dedi ki, onun məsləhət alanda mənə dedi ki, bəs mən bura məni qane etmir və mən daha yüksək yerlərə PhD oxumağa getmək istəyirəm və planlaşdırıram. Düzdür, indi bilmirəm necə oldu. Amma inanıram ki, o insan öz, belə deyim, qabağına qoyduğu nəyə çatdı. Yəni, kifayət qədər potensiallı insan idi və adam üçüncü və yaxud, səhv etməsi, üçüncü və yaxud ikinci ilində PhD-sindən narazı idi və başqa PhD-yə dəyişməyə, daha yüksək universitetə, daha güclü universitetə PhD-sini dəyişməyə hazır idi. Yəni, buna görə də fikirləşin. Əgər qazandıqlarınız çoxdursa da, təbii ki, gedin. Yəni, düşünmədən gedin, çünki kifayət qədər vaxtınız olacaq gələcəkdə, yəni 20, 19, 18 yaş o qədər də böyük yaş deyil ki, siz fikirləşəsiniz, bəs mən sonra nə edəcəm, alınmasa. Gedin, yox əgər sizi daha çox bura qane edirsə də və orada sizə daha çox çətin və komfortlu olmayacaqsa, o zaman fikirləşin, bakalavr burada oxuyub magistraturanı getməyə daha çox məsləhət görərdim. Belə, o da baxır, yəni cavabım odur ki, yəni individual keyslərə baxır. Dediyim ki, yəni, professor var idi ki, hansı ki hər şey atdı burada və getdi sıfırdan başlamağa və razıdır hər şeydən. Və professorum da var idi ki, hansı ki getdi üçüncü ilindən, hazır idi ki, atsın hər şeyi daha yuxarı və daha yaxşı universitetə getmək üçün. Ona görə də, yəni sizdən asılıdır daha çox və düşdüyünüz, belə deyim, situasiyadan asılıdır. Amma məndə də bir opportunity olsaydı, bir imkanım olsaydı, mən edərdim bunu. Yəni, qorxmadan edərdim ki, və düzdür fikirləşib edərdim. İlk öncə fikirləşərdim ki, mənə əgər nəsə qazandırırsa da, hal-hazır ki, vəziyyətindən. O zaman rahat-rahat gedərdim. Təşəkkürlər. Yəni, bu suala çox ətraflı və məncə çox qəşəy cavab verdiniz. Ümid edirəm ki, izləyicilər üçün də bu çox aydın olar. Və burada izləyicimizin bir sualı var və bu sualı da oxuyum, yekunlaşdıraq. Xaricdə masteri bitirdikdən sonra təkrarlamaq olarmı? Yəni, mümkündür mü? Necə olur daha doğrusu? Təbii ki, bu sualda, yəni bu sualı mən ora gedəndə menecerimlə verdim. Yəni, belə bir fikrim var idi ki, Moskvaya gedəndə, yəni bizim, belə deyək, bizim oxuduğumuz ixtisasın kontraktları var idi digər universitetlərlə. Və mən də təbii ki, ikili diplom almaq istəyirdim, başqa universitetlərə də fikirləşirdim. Sadəcə olaraq orada, yəni, scholarship olmadığına görə, yəni, mən belə bir sual verdim menecerimə ki, mən buradan magistraturamı bitirdikdən sonra, əgər istəsəm, həmin universitetlərə gedim magistratura diplomum ilə, necə olacaq? Dedi, çox rahat gedə bilərsiniz, yəni, magistratura təhsilinizi istədiyiniz qədər ala bilərsiniz. Yəni, ixtisaslarınıza uyğun olsa, bakalavr diplomunuza uyğun olan ixtisaslara uyğunlaşdırıb. Yəni, mütləq deyək ki, mən misal üçün dünya iqtisadiyyatını oxumuşam, sırf magistraturumda dünya iqtisadiyyatı üzrə olsun.
sadəcə olaraq uyğun gəlməlidir. Uyğun gəlirsə də istədiyiniz qədər magistratura oxuya bilərsiniz. Sadəcə olaraq Rusiyada belə bir qanun var. Siz bir dəfə ilk magistraturanızı dövlət hesabına oxuyursunuzsa da, ikinci magistraturanı dövlət hesabına oxuya bilməzsiniz. Yalnız bir təhsiliniz pulsuz ola bilər. Ona görə də xərclərə yəni hazır olmalısınız. Amma Avropada düzdür, bu qanunun işlədib-işləmədiyi barədə məlumat yoxdur. Lakin sırf Rusiya üzrə siz bir magistraturanı pulsuz oxuduqdan sonra ikincini pulsuz oxuya bilməyəcəksiniz. Artıq məcbur qalacaqsınız ki, təhsil haqqını ödəyəsiniz. Yəni bunu nəzərinizdə olsun həmişə. Bunu fikirləşin ki, bəs əgər birinci, belə deyim, sizin yəni belə bir situasiyadan üzləşsəz ki, hal-hazırda magistratura qəbul almışam, amma istədiyim ixtisas deyil, sadəcə olaraq bir il orada oxuyub növbəti ilimi dəyişmək istəyirəm. Yəni belə bir fikriniz varsa, məncə qalın, hazırlaşın daha çox istədiyiniz ixtisasa, ora qəbul olandan sonra ora gedib psixoloqdan oxuyun. Çünki ümid edirəm ki, pulsuz təhsil verilməyəcək. Ümid edirəm ki, bu sualınıza cavab tapdı, yəni sualı verən izləyici. Və yavaş-yavaş bitirək. Çünki vaxtımız da azalır və sizdən də son daha belə deyəsək, yəni ilk öncə bildirdiniz, yəni təkrar bildirsəniz sevinərəm və bizim layihə haqqında olan feedbacklərinizi alsaq sevinərik. Yəni yenə də deyirəm, həqiqətən çox sevinirəm ki və həqiqətən təşəkkür edirəm ki, yəni bizim tələbələrə belə bir bizim tələbələr üçün belə bir imkan yaradırsınız ki, bəs onlar görüşsünlər, belə deyim, təcrübəsi olan tələbələrlə necə təcrübələrini bölüşsünlər. Həqiqətən bu çox kömək olur. Çünki bizdə bu yox idi və indiki tələbələr həqiqətən də dəyərləndirsinlər. Bu çox gözəl bir proyektdir və çox kömək olur. Həddindən artıq çox kömək olur. Və sizə də dəli minnətdar olun bildirirəm. Yəni, doğrudan sevinirəm ki, belə bir proyektlərimiz var və bizim tələbələr bir-birlərinə dəstək olurlar. Uğurlar arzu edirəm. İnşallah yəni həqiqətən səsiniz yüksək yerlərdən gələr. Daha çox izləyicilərimiz olar və proyektiniz uğurlu və davamlı olar. Bu qədər. Təşəkkürlər. Təşəkkür Biz edirəm. Sizə əsas təşəkkür edirik. Komanda adından sizə təşəkkür edirik ki, bizim dəvətimizi qəbul etdiniz və canlı yayına qatıldınız. Çox sağ olun, bir daha təşəkkürlər canlı yayına qatıldığınız üçün. Ümid edirəm ki, izləyicilər üçün də faydalı oldu. İndi isə bitirək. Təşəkkürlər, sağ olun. Oldu, sağ olun. Sağ olun.